Salam, bu kinematikanın 12-ci videosudur. Bu videoda sualları həll edəcəyik, test oxuyulan sualları. Ümumiyyətlə isə adım-adım fizikanın 19-cu videosu, bu bizim qaralamamız. Deməli, çox əvvəldə baxmaq fikrim yoxdur əslində, 100-dən sonra başlamaq istəyirdim, amma 50-dən sonra başlayacağım. Deməli, düz xətlə bərabər yeniləşən hərəkətdə sabit olan kəmiyyət nədir? Bərabər yeniləşən hərəkətdə bərabər təcili hərəkətin bir növü olduğundan və bərabər təcili hərəkətdə təcil sabit olundan burada cavab nə olacaq? Sabit olacaqdır. 10 saniyə ərzində gedilən yol göründüyü kimi bərabər sürətli hərəkətdir. Gedilən yol nədir? Üstə VT qrafikdə altta qalan hissənin sahəsidir. Burada bərabər düz bucaqlı sahəsində nə olacaqdır? 120 metr olacaqdır. Burada hansı x oxun əksi istiqamətdə yavaşlayandır? Hamısına baxa bilərik. Bu başlanğıc sürəti müsbətdə artırsa, təcili də müsbətdir. Bu x oxu istiqamətində yeniləşəndir. Bu zaten bərabər sürətli hərəkətdə. Baxın bu qrafikdə eynidir. X ox istiqamətdə bərabər sürətlidir. Bu sürəti müsbətdir. X ox istiqamətdə hərəkət edir. Amma təcili azaldığına görə təcili mənfidir. Deməli x oxun istiqamətində bərabər yavaşlayan hərəkətdir. A 0-dan kiçik və isə 0-dan böyük. Bu x oxun əksinə bərabər sürətlidir. Bu isə başlanğıc sürəti mənfidir və 0 mənfidir. X oxun əksinə hərəkətdir və artırsa təcil müsbətdir. Deməli x oxu əksi istiqamətə bərabər yavaşlayan hərəkət 5-ci hərəkət olacaqdır. Bərabər yavaşlayan hərəkətin qrafikidir. Qrafik bu qrafikdir. Bu qrafik hansıdır? Baxaq, bu və ya bunun simmetrik olan bu qrafik. Göründüyü kimi B variantındakı qrafikdir. Hardan təkidin heç bir mənası yoxdur. Hamısı x oxun əksi istiqamətə bərabər yavaşlayandır. Bu bərabər yeniləşəndir. Hardan təkidin mənası yoxdur. Harda olsa x oxu istiqamətə bərabər yeniləşən. Bu onun simmetrik ikidir, yəni x oxun əksinə bərabər yeniləşəndir. Bu isə bərabər sürətli hərəkətdir. Hardan çəkilsin, bərabər sürətli x ox istiqamətdədir. Bu isə sükunət aldır, x dəyişmir heç vaxt. Keçək arxasına. X-in T-dən asılıq qrafikidir. Görsəndiyi kimi V-ni soruşur. V bərabərdir x minus x 0 bölünsün T düsturunu demişdik. 20 çıxılsın 5 bölünsün 5. 20 çıxaq 5 bölək 5. Bu da bərabər 4 olaraq cavabı tapacaq. Davam edək. Burada nədir? Təcilin proyeksiyası A bərabərdir V çıx V0 bölünsün T düsturundan. Başlanğıc sürət 10-dur, son sürət 30-dur. Nə olar? 30 çıxılsın 10 bölünsün 4 şəklində 5 tapa bilər. Eyni zamanda 20 çıxılsın 10 bölünsün 2 kimi də edə bilərsiniz. 30 çıxılsın 20 bölünsün 4 çıxaq 2 kimi də. Yəni sürət dəyişməsinə uyğun zaman dəyişməsinə nisbətidir. Şəklində cavabın 5 olduğunu, harda 5 olduğunu tapa bilərsiniz. Burada nə tapmışdıq? 4 tapmışdıq və s. Bu hərəkət sürətləri soruşur. Necə hərəkətdir? Göründüyü kimi hərəkət bərabər yeniləşən, yavaşlayan hərəkətdir və bərabər yavaşlayan hərəkətdə sürətin modulunu soruşur. Diqqət edirsə, sürətin modulu nə edir? Azalır. Sürətin modulu azalırsa, deməli V1 böyükdür V2, o da böyük nədir? 1 bölüşdür 2, bölüşdür 3, hanı, aha. 1 bölüşdür 2, bölüşdür 3, bu necə hərəkətdir? Bərabər yeniləşən hərəkətdir. Bərabər yeniləşən hərəkətdə sürətin modulu nə edir? Artar. Ona görə nə olacaqdır? 1 kiçikdir 2, o da kiçikdir 3. Hamısına baxacağam. Bu bərabər təcili hərəkətdir. Hansı hərəkətdir? Göründüyü kimi bərabər yavaşlayandır. Bərabər yavaşlayan hərəkətdə bərabər təcili hərəkətin bir növü olduğundan bu hərəkətdə təcil sabitdir. Ona görə də A1 bərabər A2 bərabər A3. Bu yenə bərabər yeniləşən hərəkətdir. Bərabər yeniləşən hərəkətdə bərabər təcili hərəkətin növü olduğundan burada da A1 bərabər A2 o da bərabər nədir? A3. Nə deyir? Təcil hansı istiqamətdədir? Yeniləşən hərəkətdə təcilin sürəti eyni istiqamətdə olduğundan cavab nədir? 1-dir. Yavaşlayan hərəkətdə təcilin sürəti əks istiqamətdə olduğundan cavab nədir? 1-dir. Sonra nə deyir? Düz xətlə hərəkətdən eyni impulsun, deməli impulsundan zaman qrafiki VT qrafikinə görünüşcə eynidir. Deyir ki, anın hansına nəzərən sürətinin modulu ən kiçikdir. Ən kiçik olması üçün çıxılmalıdır. Çıxılması üçün isə eyni istiqamətdə olmalıdır. 1, 2 və 3 cisimləri x oxu istiqamətdə hərəkət edir. 4, 5 və A cismi isə x oxun əksinə hərəkət edir. Deməli, modulunun ən kiçik olması üçün bu aya ən yaxın sürətdə hərəkət etməlidir. Yəni anın sürəti məsələn mənfi 5 isə bunun sürəti mənfi 4-dür, bunun sürəti mənfi 3-dür, bunun sürəti 2-dir, 3-dür, 4-dür. Aya ən yaxın olan nədir? 5-dir. Cavabımız 5-dir. Daha aydın olması üçün izah edirəm. Deməli, birinci, ən kiçik olması üçün eyni istiqamətdə olsa çıxılar, əks istiqamətdə olsa toplanar. Böyük olması üçün toplamalıyıq. Deməli, 1, 2 ya da 3-dən birini seçəcəkdik. Kiçik olması üçün eləməliyik, çıxmalıyıq. 4 ya da 5-dən birini seçəcəyik. Nə bax, hansını çıxsam daha böyük olar? Aydın, məsələn ki, A çıxılsın B bərabərdir S-də. Azalan nə qədər böyükdürsə, çıxılan nə qədər böyüksə fərq o qədər kiçikdir. Biz də burada ən böyük çıxılanın ən böyük olduğu çıxılanmı?
Çıxılan ən böyük olduğunu axtaracaq. O da nə olacaqdır? 5 olacaqdır. Burada nə deyir? Hansı məsəl üçün ən böyükdür? Yəni ən böyük olması üçün bayaq dedim. Deməli əks istiqamətdə olmalı ki, toplansa nə olsun? Ən böyük olsun. Burada nə deyir? Ən kiçikdir. Ən kiçik olması üçün eyni istiqamətdə olmalı ki, çıxılsın. Ən kiçik olsun. 5-ci rəqəmin sonunda sürətini deyir tapın. Deməli V bərabərdir normalda V0 plus AT-dir. V0 plus AT. Sükunət vəziyyətində dediyi demək V0 bərabər 0 deməkdir. V0 getdi, geriyə qaldı V bərabərdə AT. Eyni kəmiyyətlərdə şeylər eyni olacaq, vahidlər. 4 santim bölə saniyəni çevirsək 0.04 metr bölə saniyə. 5 dəqiqəni çevirsək 60-a vurmalıyıq. 60 vuraq 5, 600. Burada da cavab 24 mü çıxar? 24-dür bir şey, 12. 24 vuraq 5-ə 12. Deyə cavabını eynəyərik, alarıq. Burada 1 və 2 əks istiqamətdə olduğuna görə toplayarıq, nisbi sürət 14 olar. Yəni, əks istiqamətdə olduğuna görə toplayarıq, nisbi sürət 25 olar. Əks istiqamətdə olduğuna görə toplayarıq, 170 olar. Eyni istiqamətdə də çıxarıq, 10 olar. Verilmiş matematikada yer dəyişmə. Yer dəyişmə deyirsə, x0-ı nəzərə almayacaq. Çünki x bərabərdir, x0 plus s-dir. Yer dəyişmə bizim bu s-imizdir. S bərabərdir, deməli 4 dedi. Bunların hamısı dərslərdə izah olunubdur. Buna görə bu qədər sürətdə eləyirəm. T-yə 5 versəm, nə olar? 20 deyə cavabı alıram. Bəs koordinatı nədir? Koordinat deyirsə, 28-dir. Deməli, cisim nə inibdir? Başlanıcı koordinat 8-dir. 8-dən hara gəlibdir? 28-də gəlib. Nə qədər yol gedib? 20 metr yol gedib. Nə qədər yer dəyişmə edib? 20. Son koordinatı nədir? 28. Burada nə edirik? 4 saniyədə yer dəyişməsi. X-ə 0-a baxmayacaq. 3-də cavab olacaqdır. 12 şəklində. Eyni zamanda hansı cismin getdiyi yol ən böyükdür. Ən böyük olması üçün birincisi hansı cismin altda qalır? Bu 5-in getdiyi yol budur. Altda qalan hissənin sayı 4-ün getdiyi yol budur. 3-ün getdiyi yol budur. Aydındır ki, hansının getdiyi yol ən böyük olacaq? 1-in getdiyi yol, yəni 1-in altda qalan hissənin sayı daha böyükdür. Belə də gedib cavabı 1 olaraq tapa bilərik ya da gedilən yol S bərabərdir V vurulsun T. Eyni zamanda dediyinə görə S sabitdir. S sabitdirsə V ilə T, S ilə T sabitdir. T sabitdirsə S ilə V düz asılıdır. Ona görə S-in ən böyük olması üçün V-nin ən böyük olması şərtdir. V ən böyük olanda hansıdır? 1-dir deyə cavabı çata bilərik. Nə qədər çoxdur? 20 saniyədə getdiyi yol, yəni bərabər sürətlə hərəkət olduğuna görə 20 saniyədə getdiyi yol S bərabərdir VT-dən 4 vurulsun 20, 80 metr. 10 saniyədə getdiyi yolsa 4 vurulsun 40 metrdir. Nə qədər çoxdur? 40 metr çoxdur. Şəklində arxasına keçək. 4 saniyə müddətdə orta sürət. Buradakı ən vacib suallardan biri budur. Orta sürət və orta bərabərdir. Necə təyin olunur? S ümum bölünsün, T ümum kimi təyin olunur. S ümum nədir? Altda qalan hissənin sayəsi taparaq gedilən yolu tapa bilərəm. Altda qalan hissənin göründüyü kimi bir üç bucaqdır. Bu üç bucağın oturacağı 4-dür, hündürlüyü isə 5-dir. Onda S nəyə bərabərdir? 4 vurulsun 5 bölünsün 2. O da 10 mu? 10. Deməli, S 10-dur. Zaman nədir? 4-dür. 10 bölünsün 4. 2.5 deyə cavaba çataram. Sualın eynisidir. VT-dən AT-yə keçidi izah eləmişdim. Artırsa, müsbətdə sabit. Azalırsa, mənfidə sabit. Sabitsə 0. Göründüyü kimi ilk əvvəl artır. Artırsa, müsbətdə sabit. Bunun kimi. Sonra da azalır, mənfidə sabit. Deməli, cavab nədir? Y variantı. Azalırsa, mənfidə sabit. Artırsa, müsbətdə sabit. D variantı şəklində cavaba çata bilərəm. Bunu burada izah eləyim. Deməli, S-in T-dən asılıq qrafiki verilibdir bu şəkildə. S, T qrafiki, belə. Bu da bu. Göründüyü kimi, bura T olsun. T müddətində, bax, bura qədər cisim X-oxu istiqamətdə bərabər yavaşkən, daha sonra əks istiqamətdə bərabər yeniləşən hərəkət icra edib. Deməli, burada zaten ST-də qırılma nöqtələrində istiqamət dəyişər. Onda mən buna uyğun VT çəksəm, necə bir qrafik olacaqdır? Həmən VT. Bu şəkildə bir qrafik alacaq. V-nin T-dən asılığı, bura T-dir. T müddətindən sonra qrafik dəyişir. Bura V0-dır. Və burada 2T olanda mənfi V0 olacaqdır. Deməli, aydın məsələ ki, bunun T müddətdə getdiyi yol, yəni bura uyğun gələcək olan ikiz, nə olacaq? S deyil də, bunun S olsun, nə olacaqdır? Burada altda qalan hissənin sayısı, yəni V0T bölünsün 2. Təcili nə olacaqdır? V0 çıxar V0 bölü 2-dən, A olacaqdır, V0 bölünsün T. Onda bunu ümumiləşdirib, belə bir qeyd götürə bilərsiniz özünüz üçün. Deməli, belə bir not düşmək olar. Bu qrafikdə S-in T-dən asılıq qrafikində bura T-dirsə, bura aydınlıq 2T-dir. Burada X maksimum olsun. Bu da X-in T-dən. Deyərsiniz ki, X-M bərabərdir V0T bölə 2, A bərabərdir V0 bölünsün T şəklində qeyd götürmək olaraq mümkündür. Deməli, indi sualı həll eləyək. Nə deyir?
Deyir ki, 1 və 2 cinə başlanan sürətləri. Baxın, bayaqca düsturumuza əsasən S nəyə bərabərdir? S bərabərdir V0 T bölünsün 2. Hər ikisi üçün T eyni olduğuna T sabit. Onda S ilə V0 düz asılıdır. Düz asılıdırsa onda V1 bölünsün V2 demək. S1 bölək S2 deməkdir. S1 neçədir? 100, S2 50. Onda cavab neçədir? 2. Eynən burada dedik, A bərabərdir nəyə? V bölünsün T-yə. Hər ikisi üçün T eyni olduğundan AV-dən düz asılıdır. Onda A1 bölək A2 demək nə deməkdir? AV-dən düz asılı olduğundan A1 bölək A2 olacaqdır. Bağışda, olacaqdır. V1 bölünsün V2. V də S-dən düz asılı olduğundan burada göstərmişdik. O da S1 bölək S2. Cavab yenə 100 bölək 50. 1 bölək 2. Burada da 100 bölək 50. Cavabı yenə 2 dəyəri taparıq. Başlanan sürət verilibdir. Təzir qrafikdən görünür 2-dir. 9 saniyədə S bərabərdir. V0 T plus AT kvadratı bölünsün 2. V0 10-dur. T 9-dur. A da 2-dir. 10 varılsın 2 plus 10 varılsın 9 plus 2 varılsın 9'un kvadratı bölü 2'dən cavabın 171 olduğunu tapar. Sırada ilk 6 saniyədə getdiyi yolu tapın. Deməli ilk 6 saniyədə bax bura 3 saniyə olacaqdır. İlk 6 saniyədə bu çox sadə bir şeydir. Başlanğıcda 0-a 0-dadır. Yəni 0 nöqtəsindədir. Burdadır. 3 saniyə sonra gedir 10-a. Burada 13 saniyə sonra 0-dan gedir 10-a. Yenə 6-ya 0, 6-ın saniyədə qayıdır 0-a. Deməli nə qədər yol gedir? 0-dan 10-a, 10-dan 0-a olmaq şərtində 20 metr yol gedir. Nə qədər yer dəyişmə eləyir? 0. Başlanğıcda da 0-dadır, sonda da 0-dadır. Bu şəkildə. Deməli necə hərəkətdir? X oxu istiqamətdə bərabər yavaşlayan hərəkətdir. Ona uyğun qrafikdə nə olacaqdır? B variantı olacaq. Bu nədir? X oxu istiqamətdə yeniləşən, X oxun əksinə yavaşlayan, əksinə yeniləşən, əksinə bərabər sürətli. X oxun əksinə bərabər yavaşlayandır. Bunlar hamısı dərslərdə izah olunub. Əksinə bərabər yavaşlayan, deməli buna uyğun qrafik, əksinə bərabər yavaşlayan A variantıdır şəklində. Bu X oxun əksinə bərabər yeniləşəndir. Ona uyğun qrafik isə B variantıdır. Burada ilk 10 saniyədə yer dəyişməsini hesablayın. Yer dəyişmə. Deməli bu sürətin müsbət olduğu anda, yəni x oxu istiqamətdə gedən yoldur. Altda qalan hissənin sahəsi düzbucaqlı üçbucaqdır. 6 vuraq 5 bölə 2-dən 15 metr deyə taparam. Bu isə x oxun əksinə getdiyi yoldur. Çünki burada sürət mənfidir. Bunu da bura 5-dir, bura 6-dır. 6 vuraq 5 15 metr deyə taparam. Deməli cisim 15 metr x oxu istiqamətdə 15 metr əksinə gedir. Yəni burada istiqamət dəyişdiyindən cavab nə olacaqdır? Elə bu şəkildə 15 metr gəlir, təzədən 15 metr qayıdır. Tutaq cavab B nöqtəsinə 15 metrdir. Adam B-yə gedir, təzədən yuxarıdadır. Adam B-yə gedir, təzədən B-dən A-ya qayıdır. Yəni yer dəyişməni olacaq 0. Gedilən yol nə olar? 30 olar. Onda siz onu ümumiləşdirə bilərsiniz bu şəkildə. Bir not çıxartmaq olar özünüz üçün. Deməli bu qrafikdə V-nin T-dən asılı qrafikində. Deməli bura S1, bu sahə S2-dirsə, onda gedilən yol deyirsə S1 plus S2 kimi, yer dəyişmə deyirsə S1 minus S2 kimi. Yəni burada rastgele seçmədim, yuxarıdan aşağını çıxarıq, müsbətdən mənfini çıxarıq. X ox istiqaməti getdi yoldu, S2 isə X oxun əksinə getdi yoldu. Şəklində həll edə bilərsiniz və s. və s. hamısı eynidir. Burada bu nədir? Mantı nöqtə hərəkəti tənliyi təsvir heç olmaz başlanğıcda keçən birinci 20 saniyə müddətdə bu cisim necə hərəkət eləyir? Deməli bu x-dir, bunun v-sini tapaq. V bərabərdir x-in törəməsi, o da nə olar? Mənfi 40 plus 2t. Göründüyü kimi ilk 20 saniyə müddətində bunun sürəti mənfi olacaqdır, daha sonra sürət müsbət olacaqdır. Deməli başlanğıc sürət mənfidir, təcil müsbətdir. Bu ilk 20 saniyə müddətində necə hərəkət eləyəcək? X oxunun əks istiqamətdə, çünki sürət mənfidir, bərabər yavaşlayan. Daha sonra yeniləşən hərəkət edəcək. Qrafikdə bu şəkildə ola bilər. V-nin T-dən asılı. Deməli başlanğıc sürət mənfi 40-dır. Mənfi 40. Yavaş-yavaş sürət artacaq. 20 saniyə sonra artıq bu qrafiki kəsəcək. Çünki baxın T-yə 20 verəndə V0 çıxır. Sonra nə edəcək? Bərabər yeniləşən hərəkət edəcək. Deməli ilk 20 saniyə müddətində düz xətli bərabər yavaşlayan X oxun əks istiqamətdə, sonra X oxu istiqamətdə bərabər yeniləşən hərəkət edəcək. Onda cavab nədir? X oxun əks istiqamətdə bərabər yavaşlayan hərəkət. Arxada nə var görək? Hərəkət cismə nəzərən modulu ən böyükdür. Ən böyük olması üçün bunun sürəti 5-dir. Bunun sürəti 5-dir. 5-ə ən uzaq, yəni ədəd oxunda 5-ə ən uzaq olan sürət. 5-ə ən uzaq olan sürət isə göründüyü kimi bu mənfi 1-dir.
Bu mənfi 2-dir, bu 5-dir, bu 2-dir, bu da mənfi 5-dir. Bəli, 5-ə ən uzaq olan göründüyü kimi nədir? Mənfi 5-dir. Ən yaxın olansa 5-in özüdür. Buna nisbi sürətlərdən ən kiçik modunda zətən ən kiçik qiyməti 0-dir. Yenə ən kiçikdir. Deməli 5-ə ən yaxın olan, 5-ə ən yaxın olan sürətsə nədir? Elə 5-in özüdür A variantı. Burada birinci, ikinci nəzərən sürəti. Bunu dərsdə çox uzunca izah elədim. 1-in 2-yə nəzərən sürəti V1 çıxılsın V2 deməkdir vektor olaraq. O da V1 plus mənfi V2 deməkdir. Yəni bu V2-dirsə, mənfi V2 vektoru artıq bu vektordur. Bu ikisinin cəmi ortaq başlanğıca gətirə bilərəm. Və bunlar arasında, bunlar üzərində qurulan paralelogramın diaqonalıdır şəklində deyib cavabı B variantı olaraq taparam. Eynən burada ikincinin birinciyə nəzərən sürəti V2 biri soruşur. Bu isə V2 çıxılsın, V1 şəklində tapıla bilər. O da V2 plus mənfi V1-dir. Bu V1-dirsə, bu mənfi V1-dir. Və birini digərə sonundan ayıraraq, bunu buradan ayıraraq, bu da ikinci bir qayda. Bu, bunun başlanğıcı, birincinin başlanğıcından sonuncunun sonunu birləşdirən vektor olaraq cavabı burada bu vektor kimi, yəni D variantı kimi tapmaq mümkündür. V sürəti ilə hərəkətin eskalator üzərində eskalator nəzərən sürəti 3 bölünən sərnişin gedir. Sərnişin yerlə bağlı hesablama sistemində sürətinin modulunu deyil, nəyin hesablayın. Deməli, bunu çay axını ilə gedən qayığa oxşatmaq olar. Deməli, V sürəti ilə hərəkət eskalator V ilə gedir. Sərnişinin isə eskalator nəzərən 3V ilə gedir. Yəni, düşünün ki, çayda qayıq kater hərəkət edir. Çayın sürəti V-dir. Katerdə həmin istiqamətdə 3V ilə gedir. Onda onun yerə nəzər sürəti nə olar? Aydın məsələ ki, 4V olacaqdır, toplanacaqdır. Buradan düz xətli hərəkət, harada düz xətli, düz xətli, ana prosesləri yarım çevrə hesablayın. Eyni sürətlə hərəkət edir deyil. Eyni sürətlə deməli V sabitdir. S bərabərdir VT-dən, S bərabərdir V vırasının T-dən. V sabitdirsə onda S-dən T-nə cəsarədə düz. Onda T1 bölək T2 nəyə bərabərdir? S1 bölək S2-yə. S1 nədir? Yarım çevrə nə olar? PR. Çevrənin yarısı PR-dir. S2 nədir? 2R. Bəli, yerlərdə gedər cavab nə olar? Pi bölək 2 şəklində. AB nöqtədə modda sabit sürət təqdirdə göstərmişsən, hansı qrafik o Y oxu üzərində proyeksiyon zamanlansı. Deməli, artıq ona X oxuyuq, Y oxuna nəzərən baxacaq. Deməli, ilk anda Y oxuna nəzərən hərəkət etmir. Baxın, Y oxuna nəzərən hərəkət yoxdur. Bunun Y, bunun Y, hamısı bərabərdir. Deməli, başlanğıcda sürət 0 olacaq. Daha sonra isə Y oxunun əksinə hərəkət eləməyə başlayır. Onda sürət mənfi olmalıdır, doğrumu? Deməli, 0, sonra mənfi. X oxuna nəzərən bunun sürəti nədir? X oxuna nəzərən əvvəlcə X-də artır, sonra da artır. Yəni, eyni şeydir. X oxuna nəzərən sürəti hər halda belə olacaqdır. Əvvəl X artır, aha, yəni sürət müsbət. Daha sonra isə X yenə artır, amma daha zəif şəkildə artır. Yəqin ki, bunun X-i itəsi belə olacaq. Yəni, sürət var, amma daha kiçikdir şəklində. Təcilin ən kiçik olan qrafik hansıdır? Bir-bir burada təcil tapıb. Yəni, bunlar boşuna verilməyibdir. 1, 2, 3 deyib. Burada 1, 2, 3, 4 deyib. Məsələn, 5-in təcili nə olar? 5-in təcili bura 4-dür, bura 2-dir aydındır ki. 5-in təcili 4 çıxılsın, 2 bölünsün. Zaman nədir? 2 şəklində tapıla bilər. Deyəm, 5-in təcili 2-dir. Məsələn, 3-ün təcili nədir? Bura 3-dür. 2, 3 çıxılsın, 2 bölünsün. 3 şəklində. 3 çıxılsın, 2 bölünsün. 3. Başa düşməsi, yəni, bura 1, 2, 3, 4. Burada 1, 2, 3 deyib. Hamısını aydınca həll etmək mümkündür. Aha, harada neçədə qalmışıq? 127. Baxın, əvvəlcə bərabər sürətli hərəkətdir, sonra bərabər yeniləşəndir. Hanı qrafik? Bərabər sürətli, bərabər yeniləşən. C variantı. Məsələn, bu nədir? Bərabər sürətli, bərabər yavaşlayan. Sükunət, bərabər yeniləşən. Bərabər X oxun əksinə bərabər yavaşlayan, istiqamətdə bərabər yeniləşən şəklində. Baxın, burada istiqamət dəyişir, burada istiqamət dəyişir, burada heç istiqamət dəyişməyib. Bu nədir? X oxun əksinə bərabər yavaşlayan, daha sonra X oxun əksinə bərabər yeniləşən. Nə olacaq cavab? Əksinə yavaşlayan, əksinə yeniləşən. Haradadır? Əksinə yavaşlayan, istiqamətdə yeniləşən. Əksinə yavaşlayan, istiqamət əksinə yeniləşən. Bəli, D variantı bizim cavabımız olacaqdır. X oxun əksinə bərabər sürətli, sonra bərabər yeniləşən. Əksinə bərabər sürətli və bərabər yeniləşən cavab C variantı. Bu nədir? Bəs əksinə yavaşlayan, istiqamətdə yeniləşən. İstiqamətdə yavaşlayan, əksinə yeniləşən. Yox, düzdür, istiqamətdə və s. Buna baxaq. Bu nədir? X oxun əksinə yavaşlayan. Bunlar çox asandır. Bu bir dənə yeniləşən qrafik var. X oxun istiqamətdə yeniləşən. Bunun seriyyə etdir ki, əksinə yeniləşən. İstiqamətdə yavaşlayan, əksinə yavaşlayan. Yəni, bunlar 4 dənə şey bilməkdir. Yəni, bütün sualları həll etmək mümkündür. Yəni, çox asan bir şeydir. Bu nədir? X oxu istiqamətdə yeniləşən, istiqamətdə yavaşlayan. Nətər olacaq? Əvvəl X oxu istiqamətdə yeniləşir, sonra X oxu istiqamətdə yavaşlayır. B variantı. Bu niyə olmasın? X oxu istiqamətdə yavaşlayır, X oxun əksinə yeniləşir. X oxun əksinə yavaşlayır, əksinə yeniləşir. X oxu istiqamətdə yeniləşir, əksinə yavaşlayır, istiqamətdə yeniləşir. Hamısı, yəni bunlar dərslərdə daha aydın izah eləmişik. X oxu istiqamətdə baxın budur. X oxu istiqamətdə yavaşlayan hərəkətdir. Ona görə cavab nə olacaq? C variantı olacaqdır. Bu nədir? X oxu istiqamətində yavaşlayır, sonra bərabər sükunətdir. Sonra isə
əksinə yeyinləşir. Əksinə yavaşır, əksinə yeyinləşir. Deməli, nətər olacaq? X oxun əksinə yavaşlayacaq, sükunət sonra əksinə yeniləşəcək. Əksinə yavaşlayır, sükunət əksinə yeniləşir. Bu niyə olmasın? Əksinə yavaşlayır, sükunət istiqamətdə yeniləşir. Amma istiqamətdə yeniləşsə bu qrafik belə olmalı idi, amma deyil. Əksinə yeniləşməli qrafik. Demə belə olsa istiqamətdə yeniləşir, əksinə yeniləşir şəklində. Burada necə hərəkət edib? Əvvəlcə istiqamətində yavaşlayıb, əksinə yavaşlayıb, istiqamətdə yeniləşib. Eynisin bura götürəcəyik. Əksinə yavaşlayıb, istiqamətində yeniləşib. Cavab olacaq da olacaq. Məsələ nədir? Gedilən yol mənim pul olmaz ona görə. Burada eləyib, istiqamətində yavaşlayıb, əksinə yeniləşib şəklində. Götürəcəyik S-yə. İstiqamətində yavaşlayıb, hanı? İstiqamətində yavaşlayıb, istiqamətində yeniləşib, əksinə yeniləşib. İstiqamətində yavaşlayıb, əksinə yeniləşib. D variant olaraq cavabı tapacağıq. Bir şey qalmadı. Bir səhifəmiz var, bitiririk. Deməli, yenə göründüyü kimi istiqamətində əksinə yavaş yeniləşib, əksinə yavaşlayıb, sükunət istiqamətində yeniləşibdir. Deməli, bir-bir baxaq, bu nədir? Əksinə yeniləşib, əksinə yavaşlayıb, sükunət istiqamətində yeniləşib, deyil. İstiqamətində yavaşlayıb, sükunət əksinə yeniləşib, deyil. İstiqamətdə yavaşlayıb, sükunət istiqamətdə yeniləşib deyil. Əksinə yavaşlayıb, sükunət əksinə yeniləşib. Aha, deyəsən tapdım. Cavab nədir? D variantıdır. Burada 10 saniyədə getdiyi yol. Getdiyi yol, baxın, bunun x oxu istiqamətdə getdiyi yol budur. 6 vurulsun, 5 bölünsün 2. Nə eləyəcəkdir? 15 metr. Bu isə x oxun əksinə getdiyi yoldur. Bu da 15 metr. Nə qədər yol gedib ümumiyyətlə? Getdiyi yolu hesablayın. 30 metr yol gedibdir. Bayaq bunun zaten notuna düşdük. Sırada burada yəni özünü öldürməyə ehtiyac yoxdur. Göründüyü kimi bərabər yeniləşən hərəkətdir. Bərabər yeniləşən hərəkətdə isə təzə sabitdir. Ona görə də AA bərabərdir AB-yə. Eynən burada da AA bərabərdir nədir? AB-dir. Sıradakına baxırıq. Nə deyir? Deyir ki, əgər x oxu boyunca hərəkət edirsə falan filan, nə deyir? Hər iki cisim bərabər yavaşlayan. Deməli, bunun V-si bu istiqamətdədir. Yavaşlayan hərəkət eləməsi üçün A-sa bunun əksinə olmalıdır. Deməli, A belədir. Bunun V-si x oxun əksinədir. Yavaşlayan hərəkət eləməsi üçün A belə olmalıdır. Aydın məsələ ki, bu vektorun x oxu üzrə proyeksiyası mənfidir, bu vektorun isə müsbətdir. Deməli, cavab nədir? A1 mənfi, A2 müsbət. Hanı A1 mənfi, A2 müsbət. A1 mənfi, hardadır? A1 mənfi, A2 müsbət. Şəklində. Eynən, hər iki cisim deyir, yeniləşir. Sürət bu istiqamətdə olmalı, yeniləşməsi üçün A da bu istiqamətdə olmalıdır. Bunun da A-sı bu istiqamətdə olmalı. Göründüyü kimi, bunun proyeksiyası müsbət, x oxundan eyni istiqamətdə olan vektorun proyeksiyası müsbət, əks istiqamətdə olan kişi mənfidir. Ona görə cavab nədir? 1 müsbət, 2 mənfi. 1 müsbət, 2 mənfi şəklində. Nə deyir? Hər iki cisim yeniləşir. Bu yeniləşəndir. Deməli, bu istiqamətdə bu eyni şey oldu axı. Burada fərqli bir şey deyilmiş. Burada deyir ki, birinci sim yavaşlayan. Birinci sim yavaşlayansa, onda bu istiqamətdədir. Bunda ikisi də mənfidir. Bu da B-dir. Və burada bu sualın cavabı budur. Sonra hər iki cisim yavaşlayan hərəkət edir. Yavaşlanırsa bu belə yönələcək A-sı, bunun da A-sı, bunun əksinə yönələcəkdir. Onda 1 mənfi, 2 müsbət. 1 mənfi, 2 müsbət. Hanı 1 mənfi, 2 müsbət. 1 mənfi, 2 müsbət. Bu şəkildə. Bəli, əsas 147-dir. Yəni normal suallardan biri budur. Deməli, başlanğıc koordinatları eyni olan cisim sürətləri proyeksiyon zamanında qrafik verilmişdir. Arasındakı məsafə deyil, nə vaxt ən böyük olacaqdır. Deməli, baxın, bu ikinci cisimin getdiyi yoldur. Bu ikinci cisimin getdiyi yol, onun atdığı qalisənin sayısı bu qədərdir. Bunun tamamı isə birinci cisimin getdiyi yoldur. Deməli, onlar arasındakı fərq nədir? Buradakı bu hissənin nə edir? Sahəsidir. Deməli, birinci cisim görsüsü 2-1-dən daha az yol gedir. Məsələn, 2 bu qədər gedibdirsə, 1 daha da ondan çox gedir. Onda arasındakı məsafə nə olur? Bu qədər açılır. Gəlir, biraz daha T1-dən T2-yə 2-nin getdiyi yol daha da azalır, 1-in getdiyi yol arasındakı fərq daha da çox olur. Deməli, burada arasındakı fərq budur. Yəni, əvvəl bu qədər idi, bu hissənin sahəsi. T2-yə qədər oldu, bu qədər oldu, bu hissənin sahəsi. Daha sonra T2-dən T1-ə arasındakı məsafə oldu. Bu hissə, daha sonra bu hissə. Görürsünüz, məsafə getcədə artır. İndi burada nə olur? Burada artıq bir cismi iki cisminə, iki cismi bir cismindən surətdir. Artıq iki cisminin getdiyi yol bu qədər olur. Bir cisminin getdiyi yol ondan daha az olur. Yəni, artıq iki cismi bir cisminə yaxınlaşmağa başlayır. Onda bu nöqtədən sonra artıq nə edir? Arasındakı məsafə getcədə azalır. Yəni, buradakı məsafə bundan çıxılacaqdır. Ona görə cavab nədir? 4-dür. Yəni, burada məntiq nədir? Baxın, T1-ə qədər, T4-ə qədər 2 daha az gedir, 1 daha çox gedir. Yəni, get-gedə zaman keçdikcə uzaqlaşırlar. Amma T4-dən sonra artıq 2 daha da sürətlənir. 2-nin sürəti, baxın, 1-dən T4-dən sonra T4-ə qədər 2-nin sürəti zəifdir, doğru mu? T4-ə qədər 2-1-dən geri qalır.
2-nin sürəti qrafiki budur. Həmişə 1-in altında yerləşir. T4-dən sonra 2 daha 1-dən sürətlənməyə başlayır. Artıq məsafə T4-ə qədər açılır. T4-dən sonra artıq 2 sürətlənməyə başlayır. Ona yaxınlaşmağa başlayır. Ona görə də ən çox nə vaxt olur? T4-də olur. Siz anlamırsınızsa təbii ki, nə edəcəksiniz? Yəni burada indi burada bunu sual anlamaq olar. Kəsişmə nöqtəsidir deyə əzbərləyə bilərsiniz. Yaxşı, burdan olacaqdır. Bax V2, V1 ilə, bu V ilə gedir. Deməli əvvəlcə keçkidə cisimlə bu bir cismi 2-yə yaxınlaşacaq. Yəni arasındakı məsafə nə edəcək? Azalacaqdır. Müəyyən müddət sonra onlar çatacaqdır. 2 cisminə çatacaq. Sonra başlayacaq o məsafə təzədən artmağa. Deməli o məsafə əvvəl azalacaq, sonra nə edəcək? Artacaq. Bu şəkildə burada yaxşı. Sırada 149-cu sual. Nə deyir? Çayın axın sürəti V və 5 üzgüsü nəzərə götürülür. Üzməyə başlayanlarda hansı üzgüsü A nöqtəsinə çata bilər deyir. Burada yəni biraz məntiq yeridib də deyir. Əgər çay bunu həm aşağı aparır, bu da belə gedir. Nə olacaqdır? Çata bilməz, 4 çata bilməz, 3 çata bilməz, 2 çata bilməz. Cavab 1 olacaqdır. Amma bu qədər sadə deyil bu sual. Deməli biz nisbi sürət tapmalıyıq. Yəni burada bu cismə təsir edən sürət həm bu sürətdir, həm də bu sürətdir. Bu ikisinin toplananı nədir? Toplananı bu cəmi nədir? Daha doğrusu budur. Deməli bu nöqtədən çıxan cisim, 5 kimi çıxan cisim əslində belə bir hərəkət eləyəcəkdir və belə gedəcək. 4-dən cəmi bu şəkildə olacaqdır. Yəni son sürət budur. 3-ünlə bunun cəmi budur. Yəni əslində 3 kimi çıxan cisim 5 kimi hərəkət eləyəcək, belə gedəcək. 2-ünlə bunun cəmi bu olacaqdır. 1-ünlə cəmi isə bu olacaq. Bəli, göründüyü kimi 1-ünlə bunun cəmi, yəni bu ikisinin cəmi bu olduğundan sadəcə bir gedib A nöqtəsinə keçə bilər. Yəni bu əslində o qədər də asan sual deyil. Yəni əgər deyənlər ki, bir keçər, onda bax bura mən bir dənə də bu vektor qoyuram. Hə, əgər birdirsə o sadə izah eləmək üçün da bu nədir ki, birdirsə, onda bu niyə olmasın? Buna da 5 deyirəm. Niyə olmasın? Çünki bu ikisinin cəmi bu eləyər və bu cür yola çıxan cismin hərəkət trayektoriyası da belə bir şey olur. Yəni bu A nöqtəsindən keçməz şəklində. Cavaba çatmaq olar. Cavab nədir? Onda 1-dir. 150-ci sual. Nə vaxt görüşəcəklər deyir. Amma bunu burada mən izah edeyim. Birincisi, bu cismə 1 deyirəm. Bu cismdə 2 olsun. Bir cismi göründü kimi bərabər sürətlə hərəkət edir və bərabərdir 4-ə. Onda onun bax bir də nə deyir? Başlanğıc nöqtədə koordinatları eynidir. Yəni eyni yerdən hərəkətə çıxıb hərəkətə başlayırlar. Deməli nə vaxt eyni qədər məsafə getsə də burdan hərəkətə başlayır. Birinci də S getsə, ikinci də S getsə görüşəcək. Deməli S nəyə bərabər olacaq burada? 2 0 0 olduğundan, yəni mənası olduğundan, mənası 0 deyil də eyni nöqtədə onsuz da S bərabərdir VT-dən bərabər sürətlə hərəkətdir çünki 4T qanunudur. Yəni istənilən zamanda bu neçə metr yoldur? Məsələn 5 saniyədə nə qədər yol gedir? 5 saniyədə 20, 6 saniyədə 24 şəklində tapa bilər. İkinci, sıfırdan başlayır. Başlanğıc sürəti sıfırdır. 4 saniyə sonra sürəti 4 olub. V bərabərdir 4-dür, T-də bərabər 4-dür. Buradan A bərabərdir. V çıx V 0 bölünsün T-dən. 4 çıxılsın, 4 bölünsün 4. 4 mü? Yox, 4 çıxılsın, 0 bölünsün 4. Cavabı 1 olaraq taparım. Deməli, təcili 1-dir. Onda V bərabərdir. V 0 plus A T-dən. V 0 0 olduğundan T qalar geriyə. Buna uyğun S nədir? V0 T plus AT kvadrat bölü 2-dən V0-ın yerinə 0, A-nın yerinə 1 yazsam T kvadrat bölü 2. Deməli, mən bayaq da dedim, nə vaxt görüşərlər, əgər eyni qədər yol gedərlərsə, yəni 4T T kvadrata nə olarsa, bərabər olarsa, 4T bərabərdir T kvadrat, hər tərəfi T-yə bölsəm, riyaziyyatda bunu eləyə bilərəm, hər tərəfi T-yə bölsəm, kök itirərəm, amma burada 0 onsuz da mənə ehtiyacım yoxdur. Hər tərəfi T-yə bölsəm, nə alıram? T bərabərdir 4 deyə cavabı alıram. 4. Görüşərlərmi? 4 saniyə sonra bu gedəcəkdir 16 metr. Səhv edədim, onu 4-dir. Bu gedəcək. Daha 4. 4 saniyə sonra bunun getdiyi yol axı bundan azdır ya. Səhv edədim bir dəqiqə. Haradadır səhv. V çıx, V0 bölünsün T. T kvadrat. Deməli, T kvadrat deyil, A-nın yerinə 1 qoyanda T kvadrat bölü 2 olacaqdır. T kvadrat bölü 2, hər tərəf T-yə bölsəm, T bölü 2 bərabərdir 4-də, T bərabərdir 8 deyə cavab alıram. 8 saniyədə həqiqətən də bunun getdiyi yol nə olur? 4T-dən 32 metr, bunun getdiyi yolsa T kvadrat bölü 2-dən 64 bölünsün 2, 32 metr, bəli. Yoxsa hər ikisi 32 metr yol getdiyindən bu cisimlərə nə edəcəklər? Görüşəcəkdirlər.
51-ci sual nə deyir? Hansı qrafik ikinci dizimin birinci dizimə nəzərən sürəti? İkinci dizimin birinci dizimə nəzərən sürətidən 2-dən 1-i nəyəyərik? Çıxarıq. Niyə çıxırıq? Çünki bunların eyni istiqamətdə olduğunu bilirəm. Çünki hər ikisinin sürəti müsbətdir. Sürət müsbətdirsə, hər ikisi x-ox istiqamətində hərəkət edir. 2-dən 1-i çıxsam, əvvəlcə mənfi alaram. Niyə mənfi? Çünki başlanğıcda 2-nin sürəti baxın 1-dən daha kiçikdir. Hətta ən başda mənfi 5-dir. Daha sonra sürət 2-nin sürəti artır. Yəni məsələn düşünün V nisbi sürət 2-nin 1-ə nəzərən 2, 1 bərabərdir V2 çıxılsın V1. V1 heç vaxt dəyişmir, amma azalan artır. Azalan get-gedə artırsa, cəm fərq də nə edəcəkdir? Artacaqdır. Deməli, mənfi 5-dən başlayacaq və nə edəcək? Artacaqdır. Buna baxaq, nə deyir? OA hissəsində bərabər yeniləşən hərəkət edir. Yox, OA hissəsində bərabər yavaşan hərəkət edir. Yanlış. OA-da bərabər yavaşan hərəkət edir. Doğru. AB hissəsində bərabər sürətlər hərəkət edir. Doğru. AB hissəsində cisim hərəkət etmir. Yanlış. Hərəkət etməməsi üçün belə olmalıydı. BC hissəsində yeniləşən hərəkət edir. Doğru. Burada cismin getdiyi ədədə qiməsi yerləşmə buna bərabərdir. Gedilən yolun yerləşməyə bərabər olması üçün iki şərt lazımdır. Birincisi, cisim düz xəttlə hərəkət etsin. İkincisi, istiqaməti dəyişməsin. VT qrafikində qrafiki kəsdiyi nöqtədə istiqamət dəyişdiyinə görə yanlışdır. İstiqamət dəyişib gedilən yol